Cəmiyyətdə kulturologiyanın təbliğinə ehtiyac var. Bunun üçün ziyalılar öz biliyini paylaşmaqla xalqa xidmət etməlidirlər. Bu fikirlər Bilik Fondunun gənclərlə keçirilən görüşündə səsləndirilib. Bilik səviyyəsi artdıqca insanın mədəniyyəti də yüksəlir. Bilik Fondunun icraçı direktoru Oqtay Səmədov Fikir Şənbəsi klubunun məhz bu kimi amillərə xidmət etdiyini dedi. Kulturologiyanın cəmiyyətdə geniş təbliği barədə isə Fuad Məmmədov danışdı. Biz kömək eləməliyik, alimlər, müəllimlər, yaşlı nəsil ki, gənclərimiz şəxsiyyət və lider kimi formalaşa bilsinlər, inkişaf eləyə bilsinlər və həyatda qüdrətli ola bilsinlər. Çünki insanın qüdrəti onun fiziki gücü ilə yox, onun əqli və mənəvi mədəniyyəti ilə bağlıdır. Kulturologiyada məhz bu iki mədəniyyət qolunu inkişaf etdirən bir elmdir. Azərbaycanda kulturologiya elminin yaradıcısı mədəniyyət, bilik, dostluq kimi yüksək insani keyfiyyətlər, etik davranış qaydaları haqqında məlumat verdi. Tədbir müzakirələrlə davam etdi.